videoya keçməsən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Azərbaycan müharibəyə biz də qıtmtdan çıxmağa hazırlaşıırıq. Axar Az Global Info Az istinadla xəbər verir ki, bu fikirləri Hayastan fraksiyasının deputatı Qarniq Danielyan deyib. Kitan tem şahidçiləri Avropa müşahidəçilərindən fərqli olaraq birgə hərbi təlimlərə hazır idilər. Gürcüstan indi Rusiyaya qarşı faktora çevrilməkdən yayınır. Ümumiyyətlə qəzəbli, təşvişli adamın ağlı ilə super güclərlə danışıqlar aparmazlar. Fransa dost ölkədir, lakin onun burada hərbi mövcudluğunun mümkünlüyünü elan etdiyini eşitməmişəm o bildirib. Danielyanın sözlərinə görə insanlar sülh söhbətinə aldanırdılar, indi mümkün müharibədən danışılır. Müxalifət dəfələrlə təkliflərlə çıxış edib və qəbul olunmayıb. Müharibə təhlükəsi müxalifət üçün məhdudlaşdırıcı haldır. Hakim partiyanın reytingi günü günden aşağı düşür.